Kamran Memedov, 20 yaş. Mən Praqada, University of New York in Prague Universitetində oxuyuram. Psixologiya ixtisası. Deməli, məni Azərbaycandakı olan başqa rəqqaslardan nə fərqləndirir? Stil. Demək olar ki, bütün rəqqaslar, hətta Netoşdur Azərbaycanda, ümum dünya rəqqasları, onlar hamısı, hər adam bir cür fenotip, yəni stil, hərəsinin öz stili var. Və onlar özünə görə unikaldılar. Çünki bütün rəqqaslar bir-birindən fərqlidir. Eyni rəqqaslar yoxdur, dünyada. Bütün iştirakçılara uğurlar arzulayıram və özümə də həmçin. Kamran! Kamran, gəl burada dayanırsın. Necəsən? Atlişdən. Yaxşısan? Yaxşıyam. Kamran, necəsən? Yaxşıyam. Arkadaş, ya bu pişiyi de götür apar buradan. Mikrofon. Uğurlar. Salam. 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 Hoş gördük sizi. Çok sağ olun. Adınız nedir sizin? Kamran. Kamran. Neçə yaşınız var Kamran? 20. 20 yaşınız var, ne yaxşı. Sizə nəsə anekdot tanışıblar, siz gəldiniz bura? Xeyr, xeyr. Hə, yaxşı. Amma məncə, Kamran, siz tanıyırsınız da bizi, yox? Bəli, bəli. Düşünün ki, nə qədər insan gəlib bura və nə qədər insan bizi təcrübələndirmək istəyir. Siz təcrübələndirə biləcəksiniz, yoxsa yox sizcə? Çalışaram ən azından. Neyə necəksiniz? Mən əslində hip-hop oynayıram. Prosta bu çıxışda mən çalışacağım öz emosiyalarımı, yəni sizə bildirim. Böyük məmiyyətlə dinləyirik sizi. Buyurun. Tell me what you want, ain't good, boy, baby. Tell me what you want, ain't good, boy, baby. Tell me what you want, ain't good, boy, baby. Tell me what you want, ain't good, boy, baby. Tell me what you want, ain't good, boy, baby.
Var elə çıxışda. Adam baxır və ola bilsin ki, televiziya tamaşaçılarımız başa düşməyəcək bizim belə deyim də alqışlarımız və digərini, amma sizi inandırım, hörmətli tamaşaçılar, bu dəqiqə burada əyləşib biz hər saniyəsi getdikcə maraq doğuracaq bir nömrənin şahidi olduq. Çox sağ olun. Məncə yorulmadıq, əksinə maraqlı idi. Bir şey yox idi. Çox rahat. Bir şey, ciddi bir şey yox idi, amma daxilində elə bir maraqlı bir plastika ilə müqayisədə bəlkə də ən qədər insanlar var ki, sizdən qat-qat plastikdir. Rəqsin quruluşu nöqtəyə nəzərdə qat-qat üstün rəqs qurulub burada. Amma Kamran, sizdə nə var isə bilmirəm. Bizə maraqlı gəldi. Məncə, bilmirəm, şəxsən mənə. Rəqqasın məqsədi də elə budur. Onun rəqsi mənalı və maraqlı olmalıdır. Plastikaya gəlincə, onu hamı bacara bilər. Bu nömrəsinin məhz eksprompt olması, improvizasiya olması sizin nəfəsinizdən bəlli olur. Çünki əgər hazır nömrədirsə, hazırlayırsan, artıq bilirsən, dəfələrlə eyni şeyi təkrar edirsən, edirsən və hazır olur orqanizmin. Bu qədər təngə nəfəs olmursan. Amma improvizasiya baş verdi deyə, bilmədi sonra nə olacaq, sonra ondan sonra nə gələ bilər və s. Ona görə nəfəs kontrolünüzü biraz yaxşı mənada, pis mənada yox, biraz raşotunu götürə bilmədi. Ya, prosto 4 dəqiqə bu, yəni ki, lap çoxdur. Bir dəqiqə, mən sizə köməkliyim. Durun, sakitləşin, sakitləşin. Əlləriniz qalır. Nəfəs alın. Yox, nəfəs alın. Yavaş-yavaş buraxın. Sakit oldunuz? Sakit, sakit. Burunla nəfəs al, ağzınla bura. Mən bəyəndim sizin çıxışınızı da oradan da. Fərqli gəldi mənə. Fərqli gəldi və ikinci turda özəl bir şeylər istərdim görün sənlə. İnşallah. Sizə uğurlar arzulayıram. Mən də hə. Mən də hə. Mən də hə. Uğurlar arzulayıram. Sağ ol. Hər kəsə dəstəyinə görə təşəkkürlər və bir nəfərə də çox sağ ol deyirəm. Madina, privet! Mədinə kimdir? Madina, privet! Madina! Yalan demə! YouTube-dakı bir dənə padruqa var Madina. Madina kimdir sən məncə? Madina kimdir? YouTube-dakı bir dənə padruqa da Madina. Sən ona YouTube o iş salam dedin ona. Bəli, bəli. Halal olsun. Onu bacardınsa sən ikinci turda vapşı buranı dağıdacaqsan. Mən vapşı dağıdacaqsan. Özünə inansın. Buranı, bəli. Ha? Bəli. Uğurlar sənə. Çox sağ ol. Sağ ol. Sağ ol. Deyir, biri iPhone 6 alır. iPhone 6 Plus. Oturur maşına, bir də xırt səs gəlir. Deyir ki, təki mənim onurğa sümüm olaydı, o olmayaydı.